Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Yenə də kadr arxası verilişi ilə sizin görüşünüzə gəlmişik. Bugünkü qonağımız zaman-zaman bizim kanala açıqlamalar verib, çıxışlar verib, xüsusən də hüquq pozuntularından bağlı. Amma ilk dəfədir ki, bizim bu verilişin qonağıdır Fikrət Cəfərli, İşgəncələr Əleyhinə Araşdırma Mərkəzinin rəhbəri. Xoş gördük Fikrət bəy. Sabın müəllim, mən sizi salamlayıram, təşəkkür edirəm dəvət üçün. Eyni zamanda bizi izləyən tamaşaçılarımızı salamlayıram. Və ümid edirəm ki, bizim bugünkü söhbətimiz həm bizi izləyən tamaşaçılarımız üçün, həm də sizin ürəyiniz olacaq. İnşallah, inşallah. İlk öncə bu siz işgəncələr əleyhinə araşdırma mərkəzindəsiniz. Bax, bu mərkəzi yaratmaqda məqsəd, ümumiyyətlə, nədən doğdu? Hər bir adam bir xətti götürəndə bir məqsəd olur, onu ora aparan bir situasiyalar olur. Sizi bu situasiyaya gətirən nə oldu? Səbəb müəllim, ilk öncə mən deyim ki, biz mərkəzi bu gün dünən təsis eləməmişik. Biz xeyli vaxt onu təsis eləmişik. Bu işgəncə, pis rəftar və sair qanun səbəblərlə bağlı bizdə boşluqlar var və işgəncə halları da kifayət qədərdir. Mən də işgəncə görən vaxtı ilə ictimai siyasi proseslərin aktiv iştirakçıları olmuşam və həmin dövrdə də ağır işgəncələr görmüş adamam və düşündük ki, mən hansı sahədə fayda verə bilərəm Azərbaycan cəmiyyətinə və bizim vətəndaşlara. Və bu qərara gəldim ki, bu mərkəz təsis olunmalı və bu sahədə aktiv işlər görməliyik. Təbii ki, hüquq müdafiəçi sahəsi bugün Azərbaycanda çox fəaliyyət göstərmək olduqca ağırdır. Bunu ola bilsin ki, bizi adi izləyən bizim vətəndaşlarımız bəzən bunu görə bilmir, o pərdə arxası məsələləri. Hədə Azərbaycan reallığında. Azərbaycan reallığında belə baxırlar, amma çox ağır sahə olmasına baxmayaraq, mən elə hesab edirəm ki, biz bu sahədə kifayət qədər ciddi nailiyyətlər əldə eləmişik və faydalı bir əmək ortaya qoya bilmişik. Məsələn, bu günləri bizim mərkəzə açıq danışaq, Azərbaycanın bütün regionlardan müraciətlər var. Yəni, siz təsəvvür edin, Samuqdan tutmuş Şəkiyə qədər, Qubadan tutmuş Lerikə qədər. Yəni, bütün Cənub, Şərq, Şimal, Qərb, bütün bölgələrdən bizə vətəndaşlar var. Deməli, onun effektini görürlər ki, təsirini görürlər ki. Birisi, Səbub müəllim, əgər nəticə yoxdursa, ortada iş yoxdursa, demək ki, olmamalıdır müraciətlər. Demək ki, əgər bu artırsa, demək bizim mərkəzi bütün Azərbaycan tanıyır. Həm də bizim fəaliyyətimiz bilirsən nədir? Biz təkcə siyasi hüquqlarında belə deyək, çərçivəni daraltmamışıq. Təbii ki, siyasi hüquqları müdafiə edilir, ictimai siyasi proseslərin, iştirakçıların, qanun həbsləri, siyasi motivli həbslər və s. Həm də digər məsələlərlə bağlı var. Burada qadın hüquqları var, məşəhət sorakçılığı var, polis özbaşınlığı var, digər hüquq mühafizə orqanının özbaşınlıqları var. Sonra siz qanunsuz həbs deyəndə bəzən deyirlər, bizdə o qədər sadə insanlar var ki, günahsız tutulub incidirlər. Onunla bağlı, sonra cəza çəkmə məsələlərində olan problemlərlə bağlı da ciddi məsələlər var. Digər, ümumiyyətlə, inzibati və s. Bununla bağlı, mən sizə bir şey deyim ki, keçən il, 2023-cü ildə bizim onunla bağlı biz hər illi hesabat xarakterli bir məlumat veririk bunu Azərbaycan cəmiyyətinə. Təkcə 2023-cü ildə bizim mərkəzə 480 müraciət olmuşdu, təsəvvürə gətirin. Təbii ki, burada müxtəlif yəni, hüquq pozuntusu var, qanunsuz var, işgəncə halları var, pis rəftar var, məşəhət zorakılığı var. Ümumiyyətlə, bütün zorakılığa qarşı bizim mübarizə aparırıq. Eyni zamanda inzibati və mülki hüquq pozuntuları ilə bağlı da bizdə, bizim mərkəzin hüquqşünasları da bundan bağlı vətəndaşlara yardım edir. 480 olunan müraciətlə bağlı 200 hardasa biz müraciət eləmişdik dövlət orqanları, rəsmi ərizələr və s. vətəndaşların müraciətləri yazılmışdı. Yəni, bu işləri görürük, demək ona görə da bizim təşkilatı artıq Azərbaycanın bütün regionları tanıyır. Və hesab edirəm ki, biz bu sahədə çox işlər görə bilərik. Doğrudan da biz, yəni ciddi nailiyyət, yəni mən demirəm bizim şərtlər də rahat şərtlər deyil, açıq danışaq, ağır şərtlərdir. Bütün halda elə tənzimləyirik ki, həm öz təhlükəsimizi təmin edək, həm də bizim əzilən, qanunsuz həbs olunan vətəndaşlarımıza hüquqları pozulan bütün Azərbaycan cəmiyyətinə nəsə köməyimiz dəyə bilsin. Fikrət bəy, bax deyirsiniz, 480 nəfər bəli. Müraciət eləyib, bu kifayət qədər çoxdur. Bu həm acıdır, yəni nə qədər qanun pozuntusu var ki, təkcə sizə bu qədər müraciət olun. Amma
bunu çatdırmaq məsələsi də var da. Yəni sizin təşkilatda, mərkəzdə adamlar çoxdurmu? Tutaq ki, uşaq zorakılığından bağlı ayrıca şöbə mi var? Biri tutaq ki, cəza çəkmə məsələləri, yoxsa hamısını hamınız həll eləyirsiniz? Biraz tamaşaçı. Mən sizə açıq danışım. Bilirsiniz, biz ümumiyyətlə bizim işgəncələr əleyhinə araşdırmalar mərkəzinin fəaliyyəti şəffafdır. Buna həm bizi sevənlər bilir, həm də bizi sevməyənlər bilir. Azərbaycan cəmiyyəti gözü qabağında, həm də dövlət orqanları və beynəlxalq təşkilatlar da bilir. Biz bu işləri təbii ki, hüquqşünaslarla müqavilələr bağlayırıq. Və bununla da bağlı bizim iki layihəmiz olub. BMT-nin layihəsi olub, Avropa İttifaqının maliyyə dəstəyi ilə və bir də Böyük Britaniyanın səfirliyinin maliyyə dəstəyi ilə bizim bu məşəhət sorarçılığı və insan hüquqlarından bağlı və sər. İştirak eləmişdim mən. Bəli, bu konferans da olub ondan bağlı, siz də orada olmuşsunuz. Təbii ki, biz bundan bağlı bizdə 3 hüquqşünas işləyib. Yəni biz bunu göydən belə öz daxili imkanlar hesabına bu işi uzun müddət apara bilmərik. Təbii ki, biz bundan bağlı orada hüquqşünaslar var, digər var, ofis var və s. bütün o şərait yaradılıb və orada bizim mətbuat konfransları üçün, məsələn, şikayətçi var ki, müraciət edir ki, deyir ki, mən istəmirəm, xahiş edirəm, mənim işimi ictimailəşdirin, bu həm cəmiyyət bilsin. Vətəndaş var ki, deyir, xahiş edirəm, mən məsələn filan orqan qarşısında qaldırın, dövlət orqanı qarşısında mən bu qədər qanunsuzluqlar, hərəkətlər olub və s. Biz bunlarla bağlı müraciətlər hazırlayıb göndərmişik. Mən sizə deyim ki, xeylisi də müsbət həllini tapıb. Yəni bu həqiqəti demək lazımdır. Elə dövlət orqanları var, dərhal nəzarətə götürürlər bunu, araşdırma aparırlar və s. Bu işləri biz görürük və siz təbii ki, indi siz sualınızda vurğuladınız ki, bu böyük rəqəmdir, 480. Demək, bizim dövlət idarələrində problemlər var. Əgər dövlət idarələrində bağlı, baş verən problemlərlə bağlı bir ictimai mərkəzə 480 müraciət varsa, görün, dövlət orqanları nə qədər müraciət var, bunlara baxılmır. Bu həqiqətdir. Ola bilsin ki, bizi izləyən bəzi bizim dostlarımız bu dövlət orqanları nümayəndələri xoşlarına gəlməyəcək. Amma reallıq reallıqda qalır, o dəyişmir. Demək lazımdır, bəli. Aydındır, görünür belə. Amma bir ara mediada düzdür cavab vermişdiniz, ola bilər izləyicilərimizin çoxsu onu görməsin. Bir daha deyirəm, belə bir fikir də səslənirdi ki, Fikrət Cəfərli və o mərkəzi yalnız müxalifətçilərin, müxalif olanların hüquqlarını müdafiə eləyir. Bunun əks argumenti var mı? Bilirsiniz, mən bu məsələ ilə bağlı biz açıqlama vermişik. Bəli. Müxalifət deyəndə, yəni siyasi hüquqlarla bağlı deyirlər də, ictimai fəalların həbsi. Bizim üçün fərqi yoxdur, bu müxalifətdir, bu iqtidar nümayəndəsidir. Hüquq pozulubsa, orada sifarişli həbs varsa, işgəncə halı varsa, biz onu deyirik. Qaldı ki, konkret müxalifət məsələsi, digər məsələlərə. Bizdə onlarla Yeni Azərbaycan Partiyasının üzvü müdafiə eləmişik. Və onunla bağlı da özləri müraciət ediblər. Və onunla bağlı da biz xeyli onlarla və bizim YouTube kanalımız var, mərkəzin özünün, bu arxiv xarakterli məlumat daşır orada, yükləyirik ora. Orada o materiallar var. Yəni Yeni Azərbaycan Partiyasının üzvlərində müdafiə eləmişik. Bizim üçün fərqi yoxdur. Bizim üçün harada hüquq pozuntusu varsa, harada işgəncə halı varsa, harada qanunsuz hal varsa, həbs varsa, pis rəftar varsa, ümumiyyətlə bütün zorakılıq, hansısa zorakılıq varsa biz ordayıq. Biz istənilən vətəndaşın müraciəti varsa biz onu yandıyıq. Maraqlıdır. Məmurlardan da sizə müraciət edirlər. Məmurlardan məsələn bu yaxınlarda bizim bir Qarabağ veteranı bu 44 günlük vətən savaşının iştirakçı müraciət edir. Biz onunla bağlı səhifəmizdə də onu yaymışıq. Mərkəzin səhifəsində bizim mətbuat xidməti yerləşdirir. Bilirsiniz, Sosial Müdafiə Nazirinin tərkibində bir idarə var. Doğrusu unutmuşam adını. Demək ki, Qarabağ müharibəsinin iştirakçısı cavan oğlandı olduqsa, adam üzünə baxın, utanır, yəni adama baxa bilmir. Bu dərəcə tərbiyəli uşaqdır bir. Onun şöbə müdürü mavini o sürücün başına nə oyunlar açılmış. Gecə saat 2-də, 3-də, barlarda, kazinolarda, pivəxanlarda zəng elinmiş bura gəl, ora gəl, hansı ki, onun sürücüsü də deyilmiş. Onu eləmədiyinə görə deyib, mən cavan oğlanam, ailəliyəm, uşaqlıyam, mən sizin sürücü deyiləm, mən idarənin sürücüsüyəm, bununla bağlı. Onu işdən çıxartmışdı. Sizi təsəvvürcə gətirin, bu xarakterlər də olur. Sonra inzibati məsələlərlə bağlı xeyli bizdə müraciətlər var, bunlar da olur. Mülki məsələlərlə bağlı da olur. Biz onları çalışırıq, yönəldək hansısa formada. Bilirsiniz, vətəndaş var ki, gəlir nəllaşdı.
imkanı yoxdur özünə vəkil tutmağa. Elementar ona hüquqi xidmət göstərmək lazımdır. Hansısa bir şikayət ərizəsini tərtib eləmək lazımdır. Bax, biz onları da eləyirik. Bax, bundan, bax, bu məsələdir. Çalışırıq. Çalışırıq biz nəsə faydalı bir əmək qoyaq. Mən hesab edirəm ki, yenə fikrimi bayaq əvvəlində də vurğuladım ki, biz çox şeyə nail olmuşuq. İşgəncələr əleyhinə araşdırmalar mərkəzi yeganə təşkilatdır Azərbaycanda ki, böyük maştablı iş qoyub ortaya. Ola bilsin bu kiminsə xoşuna gəlməz. Kimsə bəzən var da, bizim bu ictimai cəmiyyətdə var bəzi adamlar. 5-10 nəfər yığılır, birini təriflir, 5-10 nəfər yığılır, birini təriflir. Amma əlahədir, məşhur ifadə var da, o faq-faqlığında qalır yəni. Siz həm də sosial şəbəkələrdə kifayət qədər aktivsiniz. Az qala gündə 2 dənə belə toplantı, müzakirələr, kimisə tutaq. Bizdə investandaşların qəbulu var axı. İndi bu reallıqdır, bunu görürlər axı. Ona görə mən bizim söhbətimizin əvvəlində vurğuladım ki, İşgəncələr Əleyhinə Araşdırmalar Mərkəzinin fəaliyyəti şəffafdır. Biz iki layihə, qrant layihəsi icra eləmişik. Həmin o qrant layihəsi də vətəndaşların hüquqları ilə bağlı olub. Biri Böyük Britaniyanın, bayaq vurğuladım, bir də BMT-nin, Avropa İttifaqının maliyyə dəstəyi ilə o layihələrdə göz qabağındadır. Aydın. Bu araşdırma mərkəzidir. Siz araşdıranda bəzən təbii olaraq elə bir sirlərə vaqif olursunuzmu ki, yaxud da elə bir şeylərə rast gəlirmişsiniz ki, şok olasınız, yaxud da indiyə qədər bilmədiyim. Bilirsiniz, mən sizə bir şey deyim ki, elə şeylər var ki, bu adamlar var, müraciət edir bir şikayətlə bağlı, hüquq pozuntusuna bağlı, amma biz onu artıq gedib başqa bir yerlərə çıxırdı. O məsələlərdən biz qaçırıq, aydın, açıq deyək sizə. Çünki bizə insanın hüququ maraqlıdır. Onun şəxsi, digəri şəxsi həyatına getmək və digər məmurun nə hansısa işi var və s. digər məsələ. Biz o məsələlərdən yayınırıq. Biz konkret vətəndaşın müdafiəsi əhatəsində işimizi görürük ki, vətəndaşın pozulmuş hüququ bərpa olur. Bizə maraqlı olan budur. O birinin hüququnu, tutaq mənim hüququmu elə bir adam pozub ki, indi biraz o aliqah deyirlər, nə deyirlər, bəli, o mediada çox reklam edirlər əslində. Elə bir adamla rastlaşanda, bəs onda da siz bir-iki fark görmüşsən, bir çəkinmədən onlara, bəli, da müraciət edirsiniz. Yəni, olur mu elə? Bəli, olub, deysə... onunla bağlı var. Məsələn, məmur və s. digər işləyib çıxıb və s. Həm də bizdə İndi xeyli ciddi vəzifədaşıyan adamların müraciətləri də olub bizə. Bizə, bilirsiniz, vəkillər kollegiyasının üzvlərin bizə müraciətləri var, onlarla bağlı, hüquqların müdafiəsi ilə bağlı. Bu yaxınlarda, bilirsiniz, Sümbülə xanım var, uzun müddət vəkili idi, onu kollegiyanın sifarişi ilə oyun qurmuşlar onun başına ki, ay, onun mərkəzində güya yeyintilər olub. Güya bu başqa bürolarda hamısı yerindədir. O cümlədən deyim, o Anar Bağırovun otduğu özü baş ofisdədir, hər şey yerindədir. Bir dənə yeyinti Sümbülə xanım da olub. Onu sifarişlə həbs elətdirmişdi. Onu döydürtdürmüşdü. Digər kişi vəkilə, xanım vəkili döydürtdürmüşdü. 70 yaşda qadını döydürtdürmüşdü. Sən bax, bunları biz yaşaya-yaşaya görə-görə gəldik. Onun üçün də bizim müdafiə o çərçivəmiz genişdir. Yəni orada bütün təbəqənin insanları var. Biləsiniz bunu. Aydındır. Və sizi mən tez-tez həbs olmuş jurnalistlərin məhkəməsi. Demək olar ki, hamısında olur. Bəli. Əvvəl Zeynalından tutmuş, nə bilim, Abid Qafarovdan tutmuş, sonra Bəxtiyar Haziyev, nə hamısında olmuşsun. Və qəribət ki, bizə açıqlama verəndə, məsələn, bir çoxları siyasilər deyir ki, ümid eləyirik ki, bu məhkəmədən, bu apellyasiyadan buraxılacaq. Amma siz həmişə nə demişsiniz o? Demişsiniz ki, mən güman eləmirəm buraxsınlar. Amma buna söykənən argumentlər. Bilirsiniz, mən çalışıram ümumiyyətlə həmişə bu intriqalardan qaçam, bir də qarşı durmalardan qaçam. Çünki elə məsələlər var ki, biz onu mütləq müzakirə ilə həll eləməliyik. Mən görürəm proseslara gedir, amma çalışıram optimist yanaşan məsələlərə. Yəni mən ifadələrim axı biz adam müdafiə edirik. Biz ona kömək eləmək istəyirik. Qanun həbs olunmuşlara kömək eləmək istəyiriksə buna fayda verək. Yoxsa bu kontekstdən hansısa ali rütbəri bir məmuru hədəf alıb onu aşağılamağa çalışmamalıyıq. Bilirsiniz, nəticə nə olacaq ki? Axı biz onun müdafiəsi ilə bağlı həmin şəxsə müraciət edəcəyik. Mən hüquq müdafiəçiyəm, mən siyasətçi, o siyasi fəaliyyətimi saxlamışam. Bəzən səhv salırlar da. Bəzən, bizdə bilsən o qədər hər şey şünaslıq var, hamı elə hər şey şünasdır. İctimai fəaldir, hüquq müdafiəçidir, siyasətçi odur, jurnalist odur. Siyasi ekspertdir. Hamısı da öz istək və arzuları, siyasi ekspertləri dinləyirsən də, indi bu haşiyə çıxıram, öz istək və arzularını təhlil kimi cəmiyyətə sıramaq istəyir. Aydındır mı? Bu normal proseslərdir, bu məhkəmələrlə bağlı deyirsiniz.
Biz çalışırıq bütün məhkəmələrdə olaq. Bəzən incirlər bizdən hansını doluruq, hansını dolmuruq. Demək olar ki, bizdə hər gün müraciət var. Ayın 20 günü, 25 günü müraciət olur. Bəzən bizdə də kim var kim? Yəni 5 nəfər adamıq. Bunu Nasir bəy, müəllim Nasir Əliyev, bizdə o monitoring məsələləri üzrə sədr müavinidir. Ruslan müəllim, Ruslan Əliyev hüquq məsələləri üzrə müavindir. Sonra zaman müəllim hüquqşünasdır, amma sərbəstdir, o idarə heyətinin üzvüdür. Yəni biz belə çalışırıq ki, nəsə kömək eləyək. Amma hamımız hər yerə gedə bilmirik axı. Bəzən incirlər ki, bura filan məhkəməyə gəldi, filan məhkəməyə gəlmədi, neynədi və s. Bəziləri elə bilir ki, bizə bəzən, mən başa düşürəm, insanlar umurlar bizdən. Umurlar, incikirlər, güya biz nəsə onları eləyə bilərik. Amma bizim əlimizdən nə gəlir ki? Biz bir ictimai mərkəzik. Biz sadəcə dövlətin müvafiq qurumları qarşısında bu həbsin qanunsuz olduğunu inandırmağa çalışırıq. O inanacaq, inanmayacaq, bu başqa bir məsələdir. Bizim əlimizdən gələn odur ki, bir də bunu ictimailəşdirək, diqqət mərkəzində saxlayaq. Əgər bizi o dövlətin müvafiq qurumu eşitmirsə, biz bunu bundan başqa bizim əlimizdən bir iş gəlmir axı. Bəzən o qədər belə tələblər olur. Baxırsan ki, sən mən başa düşürəm, insanlar əzilir, bəzən insanları qorxuzurlar və s. və ləxir. Məsələn, bizdə olub ki, çəkiliş eləmişik mərkəzdə, kömək eləmək istəyirik. Bir də görsən ki, onu başqa bir qohumunu tuturlar ki, get oradan işgəncələrlə araşdırmalar mərkəzindən verdiyin ərizəni geri götür, orada çəkdiyin video müraciəti, video şikayəti də çıxartdır oradan. Adam gəlir, baxırsan qadındır, oturub ağlayır. Bax, təsəvvür edin, oturub ağlayır ki, xahiş edirəm, mən müraciətimi və o videonu çıxardın oradan, mən öz qohumlarım tutublar, onları bıraxdırmaq istəyirəm. Deyirəm, anam, biz onu eləsək bıraxacaqlar, hə? Deyirəm, bax, bunu bağlayırıq. Bıraxsalar, bağlı qalacaq. Bıraxmasalar, açacaq, artıq bizim sizinlə yox, həmin adamlarla mübarizəmiz başlayacaq. Biz bunları eləyirik, bunu bir çəkin bilirik ki, biz açıq-açın eləyirik bunlarla bağlı da. Və bizim ali məqsədimiz cəmiyyətə fayda vermək, vətəndaşa kömək eləməkdir. Yox, düz deyirsiniz, həm də insanlarda biraz maariflənmə o dərəcədə deyil. Adi millət vəkili olanda elə düşünürlər ki, millət vəkili asfalt çəkməlidir, işıq çəkməlidir, nəsə təmir eləməlidir. Amma bunlar anlamır ki, qanunverici orqanda millət vəkilinin vəzifəsi qanun problemləri qabardır. Bilirsiniz, mən sizə bir deyim, yaxşı bir məqama gəldiniz. Parlament seçkilərdə bilirsiniz. Onu toxunacaq. Biz bu məsələlərə çox rastlaşırıq. Bəzən mən, yeganə mən vətəndaşlara verdiyim bir söz olur. Mən sizin etimazlı qazansam, bu ərazidə daimi ofis fəaliyyət göstərəcək. Nə sözünüz olsa deyin. Açıq olacaq bütün günü. Sizin təkcə hüquqlarınızın qorunması və s. Həm də sizin pozulmuş hüquqlarınızla bağlı şikayətlərin tərtib olunması da belə burada təşkil olunacaq. Qanunsuz həbs olunan əqrabağız, qohumuz, özüyüz, hüquqi pozulmuş mülkü hüquqların pozulmasına bağlı o məsələlərdə mən qaldıracağım aidiyyəti dövlət orqanları qarşısında. Bilirsən, millət vəkilinin işi təbii ki, təkcə parlamentdə o qanunların zamanın tələblərinə uyğunlaşdırılması və yaxud bunun beynəlxalq fəaliyyəti və s. deyil ki, millət vəkilinin işi həm də mütləq və mənada seçicilərin yanında olmaqdır. Seçicilərinlə təmasda olmaqdır, diyaloq şəraitində olmalıdır. Onlarla xeyrində şəhərində öz olmalıdır. Bab, kontakt o formada olmalıdır. Onda millət vəkilinin hörməti artacaq. Onda seçkiyə hörmət, inam qalxacaq. Onda cəmaat biləcək ki, seçki öz güvənc artır. Güvənc artacaq ki, bəli, bən mənə seçdiyim adam mənim yanımdadır. Yoxsa durub millət namizədlər. Baxın, məsələn bu... Siz üzücəm, hansı dairədən vermişsiniz? Mən yenə təkrarən 32-ci seçki dairəsindən vermişəm. O hansı ərazilərdir ora? 32 saylı Suraxanın 3-cü seçki dairəsidir. O ərazilər, demək... Hansı kəndlər? Bülbülə qəsəbəsidir, Əmircan qəsəbəsidir. Yəni, Əmircan deyəndə o köhnə Suraxanı əhatə qoruq düşür. Bakıdan orada düşür. Xilə deyirlər ora. Bir də Qaraçuxurda o şərq yaşayış massivi var, ora düşür. Yəni, dairə, Manalı Lakanı belə dairədir, yaxşı dairədir. Mən oradan 2000-ci ildə də vermişəm və sübut deyiləmişəm ki, seçkini mən oturmuşdum orada. Saxtalaşdırıb bir xanımı orada əvvəl icra başçısı mavini olub. Sonra məşhur bir generalın xanım həyat yoldaşıdır və s. Amma hindi də məsələn biz o imza çərçivəsində özüm olmuşam. Yəni bu ərazilərdə. Sağ olsunlar, mən o cəmatdan razıyam. Rəğbət gördüm özümü orada mən. Özləri zəngilim
məhəllələrinə çağırdılar ki, müəllim, eşitmiş ki, burdan imza yığırsınız. Gəlin bizdən. Bəli, bəli. Bunlar o qədər fərəh verici. Siz hamıdan çox imza toplayıb verdiniz indi. Bəli, bəli. Demək biz bunları gördük. Biz görmüş ki, cəmaat bəzən maarifləndirmə işinə ciddiyyət yazır. Elə bilirlər ki, deputat millət vəkili kanalizasiya, kommunal və digər məsələlərlə məşğullanır. Millət vəkili, doğrudan da gerçək millət vəkili isə o problemi aidiyyəti dövlət orqanlarında qaldırıb, onun həllinə nail olandı. Bizə dövlət başçısı nə deyir? İctimai nəzarət funksiyası üçün millət vəkilinin rolu. Amma bizə millət vəkilləri o ictimai nəzarət funksiyasını yerinə yetirə bildimi? Yerinə yetirirlərmi? Yox, niyə? Çünki məmurların təyinlədiyi deputat xalqın deputatı olmayacaq. O məmurun deputatı olacaq. Ona görə də çox narahatdılar ki, məsələn, adamların özünün deputat seçilməsi ilə bağlı, millət vəkili olması ilə bağlı ki, bu seçilsə orada sadə bükülmüş, ehtiyac içində boğulan xalqla işləyəcək bu adam. Və ondan narahatdılar ki, məmurları işləyəcək. Yerli məmurları cəmaatın başına o açdığı oyunlara imkan verməyəcək. Bax, məsələ budur. Aydındır. Sizin tədbirlərdə generalımız, komutanımız, milli qəhrəman Polad Həşimovun bacısı da, Kamal xan da tez-tez iştirak edir. Deməli, o ki, hamısında. O da sizinlə bir yerdədir, yoxsa sadəcə qonaq kimi gəlir? Yox, Kamalı xanım... O ailəlik cənəbdə sizi çox istəyirlər. Bilirsiniz, Samaya xanım, ümumiyyətlə, mən ona ana demişəm və ondan da şərtlərim olub. Yəni, demişəm, falan gözündə görəcəksənsə, biz münasibət davam edəcək. Görməyəcəksənsə, olmayacaq. Olubsa səmmi, həm də olduğu dəvətli bir qadamdır, anadır. O, Kamalı xanım bizi dəvətlə deyir, yəni, onu dəvət edilik gəlir. Yəni, münasibətlərimiz o səviyyədədir. Ona görə, yəni, mən... O bəzi elə tədbirlər var ki, çox istəyərəm ki, orada olsunlar, bizim yaxın dostlarımız olsunlar ki, öz töhfələri versinlər. Yox, Səmay ana, sizin haqqınızda müsbət fikirləri bilir. Həm ümid edirəm ki, bu seçki ərəfəsində də sizi ən azı dəstəyə çağıranlardan biri olacaq. Mən çalışacağım, əziyyət verməyəm ona. Amma təşəbbüs göstərsən, nə deyim mənim də? Yox, mən də göstərəm. Və bugün Azərbaycanda onu gətirdim ki, kifayət qədər desək, bəlkə də yerinə düşər. Jurnalistlərimiz var ki, həbs olunub. İndi siz hər halda sirrimizi istəsəz cavab verməyə də bilərsiniz. Bizim kanal Azərbaycanın ən azad kanalıdır, ən tərəfsiz, müstəqil kanaldır. Doğrudan mı onların haradasa günahı var? Bəzən belə bir fikir səslənir ki, tutaq ki, məni narkotik üzrə tutublar güya. Amma əslində mənim günahım var. Narkotikanı ictimaiyyət üçün rəsmi ittiham kimi göstərir. Doğrudan da bu jurnalistlərin... Xanımlar da var içində. Onların doğrudan mı günahı var? Bilirsiniz, biz o üç gənc xanımla bağlı müraciətlər elədik ki, xanımlarla bağlı ən az seçilmiş həbs qəti imkan tədbiri dəyişdirilsin. Təəssüflər ki, biz buna nail olmadık. Amma bilirsiniz, bu qanunsuz həbslərdən danışdıq. Bayaq, indi o sualı verirsiniz. İşgəncə faktları və digər məsələlər. Bizdə bəzi məmurlar var ki, etiraf eləmirlər bunları. Amma bir şey unuturlar ki, Avropa Məhkəməsinin işgəncə faktları ilə bağlı, ictimai siyasi mövqeyi, siyasi həbslərlə bağlı ortada mövqeyi konkret qərarlar var və həmin qərarları da Ali Məhkəmə tanıyıb və ləğv edib və s. və ləxir. Bunu dövlət tanıyır və yaxud da Azərbaycan Respublikasının baş prokurorluğunda kifayət qədər işgəncə faktları ilə bağlı cinayət işləri açılır. Burada bu faktların olması fəlakət deyil, bu dünyanın hər yerində var. Təbii. Yəni, işgəncə, qanunsuz və s. Bu hallara qarşı aparılan mübarizənin effektliyindən söhbət gedir. Biz bunu necə qoruruq? Mən dəfələrlə təklif eləmişəm, rəsmən müraciət eləmişəm. Daxili İşlər Nazirinə, Ədliyyə Nazirinə müraciət eləmişəm ki, bizim əsasən kəsikdiyimiz orqanlarda Ədliyyə Nazirinin Pentensar Xidməti və Daxili İşlər Nazirinin Saxlanç Polis İdarələri və s. Mən müraciət eləmişəm, müraciətdə konkret göstərmişəm ki, orada aşkarlanan faktlar heç bir halda ictimailəşməyəcək. Şəxsən nazirlərin özünə hesabat xarakterli məlumatlar veriləcək. Və o məsələlərin araşdırılması, aradan qaldırılması ilə bağlı. Aydındır mı? Effektli bir mübarizə qoyaq bununla bağlı. Təsviflər üçün yaxın buraxmırlar. Bizi yaxın buraxmırlar. İndi özləri bilərlər. Mənə belə gələk ki, zaman gələcək yaxın buraxarlar inşallah. Amma o hallarla bağlı Azərbaycanın mübarizə getirir. Ola bilsin, bu deyəndə kimlərsə xoş gəlmir və s. Amma reallıq ortadadır. Mən deyim ki, yaxşı, qoşulum sizə deyək ki,
Yox, gedir yaxşı mübariz. Amma yoxdur axı. Tutaq ki, deyirlər, Azərbaycanda qanunsuz siyasi motivli həbslər yoxdur. Amma var axı, bunu Avropanın qərarı var, Ali Məhkəmədə tanıyır. Deyirik, işgəncə var, deyirsiniz, yoxdur. Amma baş prokurorda axı bu işgəncə faktlarla bağlı cinayətlər var. Amma bunu qoydu, bu müzakirə mövzusu deyil. Yenə də vurğulayıram, təkrarən ki, bu dünyanın hər yer. Amma buna qarşı aparılan mübarizəni effektiv biz təşkil edə bilirik kimi. Mən onu təklif edirəm ki, gəlin bu mübarizə ilə bağlı, bununla bağlı iş görək. Açıq danışaq, bilirsiniz, bizdə ombudsman aparatı formal xarakter daşıyır. Açıq bunun kimi xoşu gələcək, gəlməyəcək özü bilər. Amma mən bunu deməliyəm. Yəni, ombudsmanın fəaliyyəti nə dərəcədə qan eləyir? Cəmiyyəti, ümumiyyətlə, ombudsman dövlət məsələlərinə, idarələrindən və s. strukturlarından gələn statistika məlumatları illik hesabada çevirib cəmiyyətə, milli məsələ, məsələ hesabat verir. Belə olmur. Sən iş qoymalısan ortaya. Nədə, insanlarda cəmiyyətdə təsəvvür yoxdur, ombudsman nə olan şeydir? Onun missiyası nədən ibarətdir? Belə ermənilərlə bağlı müəyyən çıxışlar olub başqa, amma konkret cəmiyyət üçün yoxdur. Mən isə bir şey deyim. O dövlət qurumu yoxdur ki, orada nə isə tənqid olunma yer olmasın. Bu dünyanın hər yerində var. Dünyanın bütün inkişaf etmiş ölkələrində də var. Azərbaycanı görmüşsə, ombudsman nə isə tənqid edilib yox. Azərbaycanda bu ictimai sektorla, bu ictimai iştirakçılarla bağlı dövlət başçısının bir qanun imzalıb. Qanun fəlsəfəsi olduqca gözəldir. Amma icrasına baxırsan ki, nə hala qoydular ona. Bununla bağlı götürüb özlərinə qruplar yaratdılar, ya bu ictimai şuralar yaratdılar. Hər nazirliyin yanında da ictimai qruplar, şuralar. O ictimai şuralar o nazirlərin yedəyinə çevrilib, onların müdafiəsinə çevrildilər. Amma onların funksiyası başqa idi axı. Onların funksiyası ictimai nəzarət həyata keçirmək idi axı, düzdürmü? Bir ictimai şura görmüsən ki, hansısa nazirliyin yanında fəaliyyət göstərilir, o nazirliyi tənqid edilir. O nazirlikdə hər şey saat deyil, saat kimi işləyir. Orada çatışan çatışmayan məsələlər var. Bilirsən, bizdə doğrudan da bu məsələlər ciddi məsələdir. Mən hesab edirəm ki, biz bu sahədə ciddi işlər ortaya qoya bilərik. Sizin yəqin ki, rəqiblər də var, sizə mane olmaq istəyən, sıradan çıxan. Adi indi siz tez-tez işlədirsiniz, qanunsuz həbslər. Bəli. Yəni, adətən efirdə çıxıb rəsmilər deyir ki, bizdə hər şey qaydasındadır. Yol polisi, bir arada yol polisi rüşvət alır. Almır, bəli. Nə bilim, bizdə elə bir cinayət yoxdur, yoxdur. Dərhal açılır. Hətta bir ara belə bir şey var idi ki, yazılır tutaq ki, 900 cinayət işi olub, onun 800 tutaq ki, 90-ı açılıb. Bəzi cinayət işlərində deyir özləri, tutaq ki, birin maşından maqnitofon uğranırdı, mənim gözümlə görmüşəm, bir 10 il, 12 il bundan qabaq, polisdə gedib o maşın, avtomobil maqnitofonu alıb verirdi ki, əsas o da ora siyahıya düşməsin ki, belə bir şey var. İndi siz o qanunsuz həbs sözünə görə, yəni sizə belə iktisasiyyilə baxanlar da var. Yox, bilirsiniz, bizi ciddiyə alan da sağ olsun, almayan da sağ olsun. Bizə qarşı qısasçılıq mövqeyində dayanan da sağ olsun, dayanmayan da sağ olsun, amma hər şey ortadadır. Onların mənim deməyən məsələni dəyişmir. Ortada əlahətdə faktlar var, Avropa Məhkəməsinin qərarları var, Azərbaycan Respublikası Ali Məhkəməsində həmin Avropanın qərarlarını tanıyıb, o işgəncə, siyasi motivlərini ləğv edib qərar hökmləri qaytarıb, bəraət verib və yaxud da qaytarıb apellyasiya məhkəməsində digər prosedurları həyata keçirdib. İşgəncə faktlarıyla bağlı da baş prokurorda kifayət qədər cinayət işləri var. Deyək ki, bu faktlar yoxdur. O deyirlər, qəbul eləmirlər, bu faktlar yoxdur. Mən də qoşulum olaraq deyim, yoxdur. Nə olacaq? Nə dəyişir? Amma orada da olan faktlar var axı. Gəlin, bu məsələləri həll eləyə deyirəm mən. Buyur, əzizim, mənim dostum. Fikirlər bəy, yormuramsa bir sual da verin. Bu tərtər işi ilə bağlı cəmiyyətdə bir mənalı fikir yoxdur. Sizə heç o tərtər işgəncələrində əziyyət çəkənlərdə müraciət edən olubmu? Biz tərtər işi ilə bağlı kifayət qədər işlər gördük. Tərtər işi ilə bağlı baş prokurorun qarşısında aksiya təşkilatçılarından olduq, mərkəz olaraq, mərkəzin əməkdaşları olaraq. Biz tərtərlə bağlı xeyli adamlara kömək eləmişik, müdafiəsini qurmuşuq və s. Amma nəyə nail olmuşuq? Bu proses, məsələ, bu tərtər cinayətləri tam olaraq həllini tapıbmı? Yox, əlbəttə yoxdur. Bununla bağlı bəraətlər verildi və s. Amma tərtər cinayətlərini törədən o kılçavoy figurlar var, hansı generalitet var. Onlar təəssüflər olsun ki, bugünə qədər də cinayət məsuliyyətindən yayınıblar. Sonra tərtərlə bağlı orada, bilirsiniz ki, bizim Azərbaycan ordusunun, qəhrəman Azərbaycan ordusunun qəhrəman övladları, balları, zabitləri işgəncə altında öldürülüb. Onlarla bağlı biz təklif eləmişik ki, istisna olaraq onlara şəhidlik statusu verilməlidir. Buna nail ola bilməmişik. Bəsinə verildi axı.
Bəzisinə verilir. Yox, şəhidlik, bəraət verilib. Hə, bəraət. Şəhidlik, ölənlərlə bağlı, öldürülənlərlə bağlı şəhidlik statusu. Mən başa düşürəm, orada qanunvericidə problem ola bilər və ya qanunvericidə imkan verir, vermir. Bunları biz müzakirə eləmirik. Biz deyirik ki, istisna hal kimi bu məsələni həll eləmək lazımdır. Çünki orada onların günahı nə idi? Hansısa bir cinayətkar generalın ambisiyasının qurbanı olublar onlar. Cavabını da versin. Həm də dövlət daxı orada nəzər edəcək. Zərər çəkən həm də ordunun zabitçi dövlətdir. Dövlət də o məsələdə o həmin işgəncə altında ölən zabitlərimizə, bizim əskərlərimizə mütləq şəhidlik statusu verməlidir. Mən belə hesab edirəm. Təbii ki, mübahisələndirə bilərlər və s. Hesab edirəm ki, bu halı istisna hal kimi götürüb tətbiq eləmək olar. Çox sağ olun Fikrət bəy. Mən sizi doğrudan da millət vəkili kimi görmək istəyirəm. Sizi 10 illərdir tanıyıram və düşünürəm ki, cəmiyyətə yararlı bir insansınız və xüsusən də bu hüquq məsələlərində bizim cəmiyyətə, xalqa böyük belə dividend qazandıra bilərsiniz. Nə başqa sözünüz var? Mən sizə təşəkkür edirəm. Bizi izləyənlərə təşəkkür edirəm. Və ümid edirəm ki, bizə ayırdıqları vaxt boşuna getməyəcək. İnşallah. Çox sağ olun. Belə dəyərli dostlar, daha bir verilişimizi başa çatdırdıq. Bugünkü qonağımız da Fikrət Cəfərli idi, İşgəncələr Əleyhinə Araşdırmalar Mərkəzinin rəhbəri. Sağ olun, salamat qalın, kadr arxasından çəkinməyin.